Son 3 ildə Sumqayıtda abadlıq quruculuq işləri geniş vüsət alıb. Bir çox sosial obyektlər tikilib. Belə obyektlərdən biri də Səid Rüstəmov adına 3 nömrəli uşaq incəsənət məktəbidir. Ölkə başçısı İlham Əliyev tərəfindən bütün sahələrə diqqət və qayğı göstərilir. Mədəniyyət sahəsi də bu diqqətdən kənarda qalmayıb. Sumqayıt şəhərində inşa olunan Səid Rüstəmov adına 3 nömrəli uşaq incəsənət məktəbi də buna bariz nümunədir. Bu məktəb hər tərəfdən yüksək səviyyədə inşa olunmuş, bütün standartlara uyğun gələn bir incəsənət məktəbidir. Əvvəlki məktəb bir zirzəmidə yerləşirdi, orada şərait yox idi. Orada təhsil səviyyəsi də istər-istəməz aşağı idi. Lakin biz bu məktəbə köçəndən sonra doğrudan da nailiyyətlərimiz çox olmuşdur. Məktəb ümumiyyətlə istər şəhər, istər respublika və istərsə ümum dünya miqyasında keçirilən tədbirlərdə iştirak edir və layiqli yerini tutur. Biz buna görə cənab prezidentimizə öz adımızdan şagirdlərimiz, müəllimlərimiz adından dərin minnətdarlığımızı bildirdik. Təhsil alan şagirdlərə ixtisasları yüksək səviyyədə mənimsədilir. Burada 5-ci sinifdə oxuyuram. İxtisasım pianodur. Buranın hər bir şəraitinə razıyam. Burada yüksək səviyyədə təhsil verirlər. Məktəbimiz çox gözəldir. Yaxşı təhsil keçirirlər. Yaxşı gözəl şəraitdə müəllimləri çox yaxşıdır. Qayğı keçdi, bizə hər şeyi öyrədirlər. Cənab prezidentimizə minnətdarlığımızı bildiririk. Bizim üçün çox yaxşı şərait yaradırlar. Bizim oxumağımız üçün, təhsil almamız üçün. Çox təşəkkür edirik. Məktəb lazımi avadanlıq və inventarlarla təchiz olunub. Şagirdlər üçün hər cür şərait yaradılıb. Nəvəm 4-cü sinifdə burada təhsil alır. Buranın təhsilindən, müəllimlərindən çox razıyıq. Allah bizim cənab prezidentimizə can sağlığı versin ki, bizim uşaqlarımıza belə gözəl şərait yaradıb. Çox böyük təşəkkür edirəm cənab prezidentə ki, bizə belə bir şərait yaradıb. Bizim balalarımız, övladlarımız burada təhsil alırlar, musiqi təhsili alırlar. Belə işıqlı, abad, isti şəraitdə. Məktəbdə 718 şagird təhsil alır. Onların təlim tərbiyəsi ilə 208 müəllim çalışır. Demək 50 sinif otağımız, 7 yardımçı otağımız vardır. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.